bugün herkes bilir ki, Füzuliler bu torpağın sakinleri Heydər Əliyev siyasetinin arkasındadırlar. Ali Başkomandan Cənab İlham Əliyevin rəhbərliyi ilə Azərbaycançılıq ideologiyası ilə silahlanmış hər bir Azərbaycan vətəndaşı, hər bir Azərbaycan əskəri bu torpağın bütövlüyü, bölünməzliyi uğrunda canını qurban verməyə hazırdır. Bugün Azərbaycan iqtisadiyyatı yüksək inkişaf tempi ilə seçilir və dünyada son illər bu tempə görə liderlik edir. Bugün Azərbaycanda vahid idarə etmə üsulu Cənab Prezidentin rəhbərliyi ilə çox arzulu şəkildə həyata keçirilir. Mən ora bir şuar yazmışam. Bahar hər zaman sizinlə. Bu mən bahar deyil. Bu həyatımızın baharıdır. Bu hər birimizin ömrümüzün baharıdır. Mən arzu edirəm ki, hər birinizin həyatınızın baharını ilin dörd fəslində də hiss edəsiniz. Biz sizinle həmişə fəxr edirik. Biz Bahar xanımın doğrudan da yetkin bir siyasetçi olduğunun şahidi olmuşum. Demirəm ki, mənə səs verin. Mən sizə deyirəm ki, siz Azərbaycanın gələcəyinə səs verin. Qayğısı elə bir səviyyədədir ki, hər hansı bir qaldırdığımız məsələ hökumət qurumları tərəfindən diqqətdən kənarda qalmır, ona yüksək səviyyədə diqqət göstərilir və hər bir problemlər həll olunur. Hər ay dərmanın birini alırdım, 38 manat verirdim. 38 manat. İndi verirəm 6 manat 60 qatı. Mən prezidentimi təbrik edirəm. Sizi təbrik edirəm. Mənim verdiyim yeganə bir qəd var. Sizi ləyaqətlə təmsil etmək. Hörmətli seçicilər, xalqımız son 10 ildə tarixi nailiyyətlərə imza atmışdır. Qarşıda isə daha əzəmətli vəzifələr dayanır. Əminik ki, siz yeni hədəflərə doğru yola çıxan namizədlərimizi dəstəkləyərək gələcək uğurlarımıza təminat verəcəksiniz. Bilin ki, səsiniz inkişafımıza töhfədir.